Herkese salam, kanalıma hoş geldiniz. Elnur Nermin Cütlüyü de herkes kimi TikTok'da trendə qoşulub. Sözü gedən video görüntünü sizlərə təqdim edirəm. Buyurun izləyin, kanalımı izləmədə qalın. Videolarımı bəyənib, like edib, kanalıma dəstək olun. Salam değerli izleyicilerim, hoş gördüyüm tədbirinizi. Hər vaxtınız xeyir olsun. Qat-baqat giymişəm. Mesajlarınızı görürəm. Çox sağ olun. Gözəl təbriklər, xoş sözlər yazırsınız. Məndən eviniz üçün vloglar istəyirsiniz. İnşallah tezliklə gələcək. Sizin üçün maraqlı vloglar da paylaşacağam. Gözəl indirimli reklamlar da eləyəcəm. Təki siz istəyin. Dekorativ saat haqqında yazırsınız. Qızlar, səhifəni bura sizlər üçün etiketləyəcəm. Siz də keçib yararlana bilərsiniz. Anında çatdırılma, quraşdırılma. Tez bir zamanda məncə yararlanır. Elnur Nərmin səhifəsindən gedənlərə indirim olunacaq. Salam, axşamınız xeyirli olsun, dəyərli izləyicilərim, gözəl xanımlar, necəsiz, nə var, nə yox? Biraz yorğunam, düzdür, günün sonudur, dedim sizlərlə bir şey bölüşüm, paylaşım, bəlkə məlumatınız var. Evinizdən keçməsin, mamam yaxşı yemək pişirmişdi, bacım da bizdəydi. Biri var 10 əldən 10 marifət, biri var 20 əldən 20 marifət. Hər şey pişiriblər, bir də tortun yeri görünür. Deyirəm, bəlkə yaxşı tort ustası biləsiniz. Ya və yaxud da tort ustalar da bu storyimi izləyirsə, mütləq geri dönüş eləsinlər. Tatlı yiyelim, tatlı konuşalım. Sən əvvəlcə qızdan soruş, nə bilirsən o sənə gəlməz? Doğru buyursa xanım, elə isə de görün, mənə gələrsən. Kim mən? Bəli, sən. Mənim xoşladığım qız təkcə sənsən. Amma yox xanım.